Vətən müharibəsinin daha bir şəhidi Sübhan Məmmədlinin övladı dünyaya göz açıb. Atasının adına uyğun olaraq Sübhanə adı verilən körpə bugün xəstəxanadan evinə yola salınıb. Əməkdaşımız Nuray Mustafa bu sevincli anlara şahidlik edib. Şəhid baş leytenant Məmmədli Sübhan Səbuhi oğlunun ikinci qız övladı dünyaya gəlib. Artıq bir neçə dəqiqə sonra şəhidimizin vətəninə əmanət etdiyi övladı evinə yollanacaq. Körpənin xəstəxanadan evə yola salınması hər zaman sevinclə yadda qalır. Bu dəfə isə hisslər tam fərqlidir. Sevinç, qəhər, qürur. Bu hissləri yaşadan isə şəhid qəhrəmanımız Sübhan Məmmədlinin adı kimi təriflərə layiq Sübhanə balasının dünyaya göz açmasıdır. Bugün atası aramızda olmasa da, öz dilinə yazılan bu kəlmələr kimi o hər zaman bizimlədir. Yoldaşımla fəxr edirəm. Fəxr edirəm ki, Sübhanın həyat yoldaşıyam və onun övladlarının anası olacağım. Çalışacağım ona layiqli övlad böyük. Qız uşağı neymət Allahın hədiyəsidir deyirlər. Sübhanə də bu vətənə neymət, hər birimizə hədiyədir. 8-i 4-cü ayda dünyaya gəldi. 39 həftəsində ikinci keysəriyyə əməliyyatı olundu məndə. Əməliyyatdan sonraki dövr normal keçmiş. Uşağımız cinsi qız, 3 kilo, boyu 50 santım. Hər şey qaydasındadır. Uşağın adaptasiya dövrü normal keçirmişdir. Bütün müayinələr olmuşdur. 26 yaşlı qəhrəmanımız Sübhan Məmmədli Füzulinin azadlığı uğrunda döyüşlərdə şəhidi zirvəsini ucalıb. Ölümündən sonra isə vətən uğrunda və Füzulinin azad olunmasına görə medalları ilə təltif edilib. İkinci Qarabağ müharibəsi başlandığı zaman Füzuli Cəbrayil istiqamətinə yollanmışdır. Oktyabrın 16-sı minamiyot qəlpəsi başından qəlpə yarası deyilə şəhid olmuşdur. Ən böyük arzusu da həmişə qız övladım olmağını istəyirdi. İki qız övladı var idi. Birinci qız övladına ömür adını özü qoymuşdu. İkinci də Sübhanə yoldaşı öz adına uğun adını qoyub. Sübhanənin zəruri xərclərinin qarşılanması məqsədi ilə Yaşad Fondu tərəfindən 1000 manat vəsait təqdim olunub. Dünyaya yeni göz açan körpənin adına 5000 manatlıq hesabda açılacaq. Vəsait fonda edilən iyanələr hesabına toplanmış məbləğdən ayrılır. Həmin məbləğin üzərinə mütəmadi olaraq faiz toplanılacaq və şəhid övladı 18 yaşına çatdıqdan sonra bu məbləği hesabından çıxara biləcək. Qeyd edək ki, bankla ana arasında bağlanan müqaviləyə əsasən bəzi zəruri hallarda həmin vəsait daha tez çıxarıla bilər. Məbləği istənilən valyutaya da mübadilə etmək mümkündür. Bu proses bütün dünyaya gələcək şəhid övladlarına aiddir. Nuray Mustafa, Elnur Abbasov, Xəbərlər.